işlədi. Kliş burada da var. Xəstəliyi yoxdur, burada ensefalit yoxdur. İndi bax, o birisi perevallar var, Gədəbəyin əsas yolu. O yolla bu perevalları Sravintelə demirəm, elə böyük fərqi yoxdur, orada da gözəldir, burada da gözəldir. Bax, buranın da xüsusi yeri var. Birazdan sonra bomba olur. Yağışlar yağdı, biraz oldu, yaşıl olur. İndi 40-43 dərəcə isti buranda elə olacaqdır. Restoran. Səhri restoran, bu bəyək vaxtdan yer burada. Səhri restoran. Bir dəfə dayandım burada, istədim çörək yeyək. Xoşlarına gəlmədi uşaqların. Əcdərslərlə bir dəfə getmişdik, nə idi, təzə su anbarına, Seyfəldə, Vahid sən mən idi, yoxsa ayrı kimsə var idi, üçümüz idi. Elə son barına qədər getdiniz, qayıtdınız, yoxsa dağın başına çıxdı? Kəndə kimi getdik, Nüzgərin indi adı nədir? Nərmanlı kəndi. Yaxşı kənd ora? Kəndin içinə girmədik, bəri başdan sözümüzə baxdıq, yəni köhnə evlərdir, ona ermənilərdən qalan evlərdir, elə ki, təmir zad eləyən yoxdur. Onlar gəlib yerləşiblər ora, amma əksəriyyətinin aşağıda hamısının Gəncədə zadda evləri var. Orada da... Mən də getmişdim ora, amma kəndə qədər getmədim, o dağın təpəsindən durdum, çəkilişdə dilədim, amma kəndə qədər getmədim. Orada yaxşı farelə olur. Hə, az farelə. Alim Paşa düzəltdilər orada. Yox, elə çayın özündə, olur. Hə, Alim Paşa göldə, Mətəkəni düzəltdi. Hə. Yox, göldə. Varif, mənzərələri görə bilirsən mi? Sən birinci səfərdir bu tərəflərə gəlirsən. Yaxşı-yaxşı bax. Bax, Şəmkiri də bax, gör. Bu deyək, Şəmkir. Gördün mü? Qəzəlli biri deyir də otur, yühlü maşın. Sür, hadi yarım iki düz yerdə sür. Yox, yox, sür. Həmşə yanında mı alacaq? Sür. Məcbur edib burdan qaldırırdı. Sür deyə. O belə balı qutarmadı mı? Yox elə. Darıqdan ama. Mən nəsə bu kere valda heç boşum Niyə? Başım ərdəndir yoxsa? Yox, bu hapşı dənə məndə. O, nə deyirlər, ondan var. Fobiya var. Fobiya var. Dən bu, burada duraq bir az şey. Yox, get. Yox, hey, dən çəkiliş edir. Buradan Şəmkirin görüntüsü bura qədər heç orada yox. Bana bu, kəhliyə bax, Kəhlik, buna bax, buna bax. Kəhlik yoxsa qırğı oldu. Kəhlikdir. Kəhlikdir. Bu yollar deməli Şəmkir rayonunun dağ kəndlərinə qalxan yollardır.
Eyni zamanda bu yolla düz Gədəbəyə də gedib çatmaq olur. Bax da havaya bax, dağlara bax. Mənzərəyə. Çünki onun operatoru Azər Məmmədov. Bax deyirdin ki, meşəlik olsun, nə bilə olsun. Hə. Meşəlik də var, hər şey var. Dağ da var. Hələ bax, o da o yolla qalxmış aşağıdan. Burada onu sileyim. Bu bulağın adı nedir indi? Amma suyu yaxşı içməlisən. Dostu, ora biləsəydi, nətəldi yollarda? Yox, gələrdi, cəmaat çoxdur da, maşınlar çoxdur yolda, millət çoxdur. Hamı oralara gedir istirahət o kəlif. Oranın da perevalı var mı? Sən deyən elə perevaldır. Mən ora gedirəm, bax edin, onda perevalı. Amma ləzzətli yerdir, ora bana çox hoş gəldi. Çəymişəm, dənə baxdın, YouTube kanalında. Orayla gedəsən belə, sonra qayıdıb Gədəbəydən aşağı düşəsən. Hə, bax burada dayanmışdın. Orada xeyli yoldu, o gedib şöyə sıra. Keçən dəfə, bax ora çəydi, bax. Günəşli kəndidir, bax o görsənən kənd. İndi çəydən çıxacaq, o günəşliyə girək. Sənə qədər burada gəlir. Bax, buralarda laləlik zat çox olur da hələ. Deyən 14 dənə erməni kəndi orada, hamısının adını dəyişmirdi, yaxın o kəndlərdə. Gül çiçək, lalə burayla doğru olur, deyəmişim. Buna bax ki, topa topa var. O lalənin üçün də mənim şəkimi çəkəcəsindən mi? Qabaqda biraz lalə var. Sən də bir dənə gəl. Onu da xatır qoyum ki, kontakta göndərim Orxan Gezgi. Yax, gördüyümüz lalələr haradır? Ağzı su deyə təpə o da. Yox, yolun qabaq idi. Hə, bu nə qabaq idi? Nə qaşıq qürbü idi o? Ölseydi də o. İt burnuydu. İt burnuydu, haa. Bu namaş kadar. O İsmail yığan it burnundan, değil mi? He. Bu dayalık dayalık. Ha, bu ne gül? Bu ne gül müydü dedi? He, dedim orada laleler gülsün. Lale diye mi bu? Lale diye gül şeydi. He, bu ne yanaştı bak. Qırağını sevdi. İlan zadı vurar. Kimi? Bizim ilanımız var. Marifi ilan vursa öz öyle. İlan gördük. Çalıştı. Ek güzel. Lan gelmez. Bəli. Bax, bura Şəmkir torpağıdır. Marif, gəl biraz lalə yıx sən. Yox, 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 mən. Çay dəmləmək olur mu? Yox, yox. Baya, tükənin adamlarına qoyur. Yağın olur ki, tükənin. Kutak kuşlarının sesi var.
uşaqlığım yadıma düşür. Ay, arı bu, hə, bağ, bağ yığılır. Bakın buna bak. Havaya bak, 19 derecedir. Güneşli havadan bu elə güzel sərindir ki. Azər, o dana quşudur, dana quşu. Dana qulaqlarını oynadır, Azər elə bildi ki, quş da orada oturur. Arif, kefkanı çıxart dana bir. Siz sıfatın yaxşı düşsün. Əcdər, sən niyə Lalə Əliyə girmədin? Ora niyə düşmədin? Əcdər, sən niyə düşmədin? İşi yox, o üçün dəmir dümürdür. Əcdərin güllərini görmüşsən. Ay, yürəyə bax, dağın başına. Burda yiyorsun ha, dağın başını geçsin. Ağlıyor. İnek zat görmüyorsun sen mi? Görmüşüm ya, dağın başında yok. O inek de öyle, o fildi, fil. Sen tam ineklerden dağın başında.